Salam əziz məktəbli dostlar və məni izləyən valideynlər. Bugün səhifə 30-dan etibarən tapşırıqları izah etməyə başlayacağım. Uşaqlar, sizcə ağıllı insanların xüsusiyyətləri hansılardır? Və siz bunu deyərkən, ağıllı insanların xüsusiyyətini deyərkən, nümunələr də gətirin ki, yəni baxın, bu insan ağıllıdır və bu hərəkətləri edib. Məsəl üçün, mən deyim sizə bir balaca kömək edeyim. Ağıllı insanların xüsusiyyəti odur ki, düzgün qərar verirlər, məntiqli düşünürlər, ədalətlidirlər və s. Siz də uşaqlar, baxın, mən bu saydığım xüsusiyyətlərə aid həyatdan nümunələr, misal gətirə bilərsiniz. Və yaxud da elə bizim keçdiyimiz bunun əvvəlki mətnlərdən nümunələr gətirə bilərsiniz ki, ağıllı insanların xüsusiyyəti nələrdir. İndi isə mətni oxuyaq və verdiyim sualın cavabını mətn əsasında da genişləndirək. Mətni oxuyun, obrazların adını və xarakterlərini qeyd edin. İskəndər. Qədim zamanlarda İskəndər adlı məşhur bir sərkərdə varmış. O, bir çox ölkələri fəth etmiş. Fəth eləmək uşaqları, yəni ki, həmin o bir çox ölkələri öz hakimiyyəti altına alıb və idarə edib, fəth etmək, yəni qazanıb. Yəni, həmin ölkələri silah gücünə tutub. Heç bir xalq onun hücumları qarşısında davam gətirə bilmirmiş. Cəsurluqda İskəndərə tay olan yox imiş. Böyük sərkərdənin bir xasiyyəti də varmış. Əgər and içib söz verdisə, bu sözünün üstündə mütləq durarmış. Deməli, uşaqlar, bizim birinci obrazımız kim idi burada? İskəndər idi. Öyrəndik ki, İskəndər qədim bir sərkərdə imiş, yəni döyüşçüymüş. Və onun bir xüsusiyyəti var imiş ki, əgər and içib söz verirsə, həmin sözünün üstündə mütləq dayanır. Bir gün İskəndər növbəti şəhəri mühasirəyə alır. Mühasirəyə almaq, yəni uşaqlar, bir şəhəri tutmaq üçün gedir həmin şəhərin ətrafını öz əskərləri ilə bağlayır, yəni mühasirəyə alır. Yəni, hər tərəfdən həmin şəhəri əhatəyə alır. Amma şəhərin cəmatı ona tabi olmur. İskəndər şəhərin yaxınlığında düşərgə qurub hücuma hazırlaşır. Döyüşçülərə tapşırır ki, şəhəri tutandan sonra daşı daş üstə qoymasınlar. Uşaqlar, daşı daş üstündə qoymasınlar, o deməkdir. Yəni, şəhəri bütünlüklə dağıtsınlar. O, şəhər cəmatının əlindən çox hirsliymiş. Bu şəhərdə vaxtilə İskəndərə dərs demiş bir alim yaşayırmış. Öz şagirdini yaxşı tanıyan alim bilirdi ki, İskəndər şəhəri yerlə yeksan edəcək. Deməli, uşaqlar, İskəndər hansı şəhərə ki hücum edir? Bax, həmin şəhərdə İskəndərin müəllimi yaşayırmış. Və həmin müəllimi də bilirdi ki, İskəndər həmin şəhəri yerlə yeksan edəcək. Doğma şəhərini xilas etmək üçün o, İskəndərin düşərgəsinə yollanır. Baxın, düşərgələr bulardı ki, müvəqqəti yaşayış yerləri. Uzaqdan keçmiş müəllimini görən İskəndər onun gəlişinin məqsədini başa düşür və qışqırır. Müəllim, and içirəm ki, bu dəfə sənin dediklərin keçməyəcək. Mən sənin xahişinə əməl etməyəcəyim. Deməli, uşaqlar, müəllim bir neçə dəfə İskəndər həmin şəhərə hücum edəndə xahiş edib və İskəndər də onun xahişini qəbul edib və həmin şəhəri dağıtmayıb. Lakin bu dəfə deyir ki, sənin xahişini mən qəbul etməyəcəm, əməl eləməyəcəm. Alim İskəndərə yaxınlaşıb yüksək səslə deyir, İskəndər, səndən xahiş edirəm, bu şəhəri tut və yerlə yeksan et. Bu sözlərdən sonra İskəndər öz ordusuna geri çəkilmək əmri verir. Aha, uşaqlar, hər halda bu mətnimizin mənasını başa düşdünüz. Və uşaqlar, gördünüz, sizcə nə üçün o geri qayıtdı? Yəni, ordusuna geri çəkilmək əmri verdi və şəhəri yerlə yeksan etmədi. Gəlin, əvvəlcə tapşırıqlarımızı eləyək. Daha sonra həmin sualın cavabını, əgər siz tapmamışsınızsa, mən deyəcəm sizə. Hansı obrazlarımız var idi uşaqlar burada? Burada İskəndər və alim var idi. İskəndər necə idi? İskəndərin xarakteri necə idi? Yəni, İskəndər
sözün üstündə duran idi, düzgün qərar verməyə bacaran idi. Bəs alim necə idi? Alim də müdrik idi, ağıllı idi, hazır cavabı idi, dünya görmüş idi. Bəli, biz hər iki obrazımızın xüsusiyyətlərini, xarakterlərini bildirdik. Daşı daş üstə qoymamaq, biraz əvvəl dedim, yəni hər şeyi dağıtmaq deməkdir. Mühasirə, əhatəyə almaq deməkdir, sərkərdə uşaqlar döyüşçü deməkdir. Tabi olmaq, yəni təslim olmaq deməkdir. Düşərgə. Uşaqlar, düşərgə, yəni insanların çadır quraraq yaşadığı müvəqqəti yerlərdir düşərgələr. Yerlə yeksan etmək, yəni tamamilə dağıtmaq. Yəni elə bir ki, yerlə yeksan etmək, daşı daş üstə qoymamaq sözü ilə yaxın mənalıdır. Yəni bu ifadələr. Yerlə yeksan etmək, yəni hər şeyi dağıtmaq. Nəyə görə alimin sözlərindən sonra İskəndər şəhəri tutmadı? Bəli, uşaqlar, çünki İskəndər müəlliminə nə deyir? Müəllim, and içirəm ki, baxın, and içib, nəyə and içib? And içib ki, bu dəfə sənin dediklərin keçməyəcək. Mən sənin xahişini əməl etməyəcəm. Deməli, and içir ki, onun dediklərini əməl etməyəcək və alim də ağıllı davranır. Yaxınlaşıb deyək, İskəndər, səndən xahişim budur, şəhəri tut və yerlə yiksan et. Deməli, alim istəyir ki, şəhəri tutsun, dağıtsın, amma İskəndər də nə demiş? Demiş ki, mən sənin and içirəm ki, sənin dediyini eləməyəcəm. Alim də ağıllı idi, ona görə də o istəmirdi ki, onun şəhərini tutsun və dağıtsın. Və bilirdi ki, İskəndər də and içdiyi nəyə and içirsə, onu eləyir. Ona görə də alim müdrik davranıb, ağıllı davranıb, əksini deyir ki, yəni şəhəri tut, dağıt və bilirdi ki, İskəndər and içib ki, onun dediyini eləməyəcək. Ona görə də İskəndər həmin şəhəri dağıtmır. Çünki and içmişdi ki, müəllimin dediyini etməyəcək. Aşağıdakı fikirlərə əsaslandırın. Bunun üçün mətnindən uyğun cümlələri oxuyun. İskəndər çox inadkar və tərs idi. Uşaqlar, biz bu cümləni, yəni İskəndərin inadkar və tərs olduğunu hansı cümlədən bilə bilərik? Baxın, buradan bilə bilərik. Müəllim, and içirəm ki, bu dəfə sənin dediklərin keçməyəcək. Mən sənin xahişinə əməl etməyəcəm. Deməli, İskəndər inadkar olduğu, baxın, burdan artıq bilinir bu cümlədə. İskəndərin müəllimi hazır cavab insanı idi. Bəli, hardan bilinir hazır cavab olduğu? Baxın, İskəndər, səndən xahiş edirəm, bu şəhəri tut və yerlə yıxsan et. Müəllim bu cümləni ona görə dedi ki, yəni bu fikri ona görə dedi ki, İskəndər bunu etməyəcək. İskəndər verdiyi sözü həmişə əməl edirdi. Bəli, bu sözdən sonra İskəndər öz ordusuna geri çəkilmək əmri verir. Bu isə üçüncü cümlənin, üçüncü fikrin təsdiqidir. Tapşırıq ki, dinlədiyiniz mətindəki şair obrazı ilə İskəndərin müəllimi obrazını müqayisə edin. Onların oxşar xüsusiyyətini müəyyən edin. İndi mən sizə uşaqlar bir mətn oxuyacam. Siz həmin mətndəki şair obrazı ilə İskəndərin müəllimi obrazını müqayisə edəcəksiniz. Onların oxşar xüsusiyyətini deyəcəksiniz. Şair və yolcu. Qədim zamanlarda bir şair yaşayırmış. O, öz dürüstlüyü ilə hamının hörmətini qazanıbmış. Deməli, həmin şair necəyimiz uşaqlar? Dürüst imiş, dürüst yəni doğru danışan imiş və bu dürüstlüyünə görə də hamının hörmətini qazanıbmış. Şəhər bə şəhər gəzər şeirləri ilə hamını öyrədirmiş ki, yalan danışmasınlar, xəbərsizlik etməsinlər, qayda, qanun qaydaya hörmətlə yanaşsınlar. Bir gün şair yol kənarında bir daş üstündə oturub dincini alırmış. Dincini almaq yəni dincəlirmiş uşaqlar. Bu zaman göy pencəkli, qara papaqlı bir adam onun yanından keçir. Şairi tanıyıb,
ayaq saxlayıb deyir: "Şair, mən şahın qəzəbinə gəlmişəm. Şahın adamları məni axtarırlar. Sən Allah, hara getdiyimi soruşsalar, onlara heç nə demə." Yolcu bu sözləri deyib yoluna davam edir. Şairi fikir götürür. Necə etsin ki, qanunu pozmasın, yalan danışmasın, eyni zamanda xəbərçilik də etməsin. Axırda ağlına bir fikir gəlir. Oturduğu daşın üstündən qalxıb, başqa daşın üstündə oturur. Birazdan şahın adamları gəlib həmin yerə çıxırlar. Şairi görüb soruşurlar: "Ey şair, buradan göy pencəkli, qara şalvarlı bir adam keçməyib?" Şair cavab verir: "Mən bu daşın üstündə oturandan bəri belə bir adam görməmişəm. Bəli, uşaqlar, gördünüz, deməli şair həm yalan danışmadı, həm qanunu pozmadı. Görürsünüz, keçsi başqa daşın üzərinə ki, rahatlıqla desin ki, mən bu daşın üzərində oturandan bəri belə bir adam görməmişəm." İndi sizcə, şairlə alimin xüsusiyyəti nədir? Bəli, uşaqlar, hər ikisi hazır cavab idi. Hər ikisi öz hazır cavablıqları ilə vəziyyətdən asanlıqla çıxa bildilər. Ümumiləşdirici təkrara baxırıq. Şeiri oxuyun. Sizə tanış olan nağıl qəhrəmanlarının adını qeyd edin. Nağıl olmaq istəyirəm. Bir gün nağıl olsam əgər, bir nənənin ürəyindən az gedərəm, üz gedərəm, dərə təpə düz gedərəm. Balaların gözlərinə yuxu olub dolaram mən. Dərələrdən sel kimi, təpələrdən yer kimi. Keçərəm, hey, keçərəm. Bir baxarsan Məlik Məmməd, bir də baxarsan keçələm. Qoruyaram balaları zalimlardan, ac divlərdən. Küpə girən qarılardan, xəyallardan gerçəklərə. Yol açaram issalaram. Göydən düşən almalardan hər nağılda pay alaram. Bəli uşaqlar, siz oxuduğum bu şeirdə hansı obrazları, hansı nağıl qəhrəmanlarının tanıdınız? Məncə, siz burada küpə girən qarını, divi, Məlik Məmmədi tanıdınız. Şeiri oxuyarkən nağıllarda tez-tez işlədilən hansı ifadələr rast gəldiniz? Bəli uşaqlar, nağıllarda tez-tez işlədilən ifadələr var idi. Hansı idi? Az gedərəm, üz gedərəm, dərə təpə, düz gedərəm. Bəli, biz bildik ki, nağılların əsas hissəsində, baxın, bu ifadələrdən istifadə olunur. Daha sonra göydən düşən almalardan hər nağılda pay alaram. Uşaqlar, bəli, bu ifadə də həmişə nağılların sonluğunda olur. Göydən üç alma düşdü, biri mənim, biri özümün, biri də nağıl deyənin. Və dərələrdən yer kimi, dərələrdən sel kimi, təpələrdən yer kimi. Bəli, bu ifadələrdə nağılda işlədilən ifadələrdəndir. Şeirdəki obrazlar sizə hansı nağılları xatırlatdı? Həmin nağılların adlarını yazın. Bəli, Məlik Məmmədin əgər adını çəkmişiksə, deməli biz Məlik Məmməd nağılının adını yazırıq. Daha sonra küpə girən qarılardan bu hansı mətnimizə aid idi? Bəli, uçan xalça nağılına aid biz burada küpə girən qarını görmüş olduq. Yazırıq Məlik Məmməd və uçan xalça. Şeirdəki obrazların adını yazın. Hansı obrazdaydı? Məlik Məmməd, div, küpə girən qarı. Onlardan hansı mənfi, hansı müsbət obrazlardır? Aha, uşaqlar, siz belə yaza bilərsiniz. Yaza bilərsiniz müsbət, müsbət. Dəftərinizin digər tərəfində yaza bilərsiniz mənfi. Mənfi. Aha, müsbət obrazların altında, yəni burada müsbət yazılan yerin aşağısında nə yazacaqsınız? Məlik Məmməd. Mənfi obrazlarda isə yazacaq div, küpə girən qarı.
Yazandan sonra uşaqlar, deyir, nağıllardan nümunələr gətirməklə fikrinizi əsaslandırın. Məlik Məmməd uşaqlar nə üçün müsbət obrazı idi? Deyə bilərik ki, o, Məlik Məmməd cəmaatı xilas etmək üçün divin arxasınca getdi. Mənfi xüsusiyyət, deməli, küpə girən qarıda hansı idi? Deyə bilər ki, küpə girən qarı Əhmədin nənəsini aldadıb, uçan xalçanı və üzüyü oğurlayır. Div isə almaları oğurluyur, gözəl şəhzadəni isə əsir saxlayır. Deməli, biz nağıllardan nümunə gətirməklə fikrimizi əsaslandırdıqmı? Bəli, əsaslandırdıq. Həmin cümlələri də tapıb yazırsınız. Şeirə və mavi rənglə verilmiş suallara əsasən cümlələri genişləndirin. Asandır, balaları qoruyuram. Kimdən qoruyuram uşaqlar? Baxın, balaları yazırıq. Balaları zalimlardan, ac divlərdən, küpə girən qarılardan qoruyuram. Baxın uşaqlar, baxın belə. Balaları zalimlardan, ac divlərdən, küpə girən qarılardan qoruyuram. Sonra almalardan alaram. Almalardan nə alaram uşaqlar? Deyək, göydən düşən almalardan hər nağılda pay alaram. Nə pay? Yazırıq almalardan. Nə pay? Almalardan pay alaram. Bu da ikinci cümləmiz. Təpələrdən keçərəm. Uşaqlar, təpələrdən necə keçərəm? Yel kimi yazırıq ki, təpələrdən yel kimi keçərəm. Gördünüz, uşaqlar, biz cümlələri genişləndirdik. Diqqətinizə görə təşəkkür edirəm.